Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Xaçmaz şəhər 9 saylı orta məktəbinin direktor əvəzi Vəfa Musayeva özünə dəbdəbəli doğum günü keçirib. Tədbir Xaçmaz şəhərinin Zeynalabdin Tağıyev prospektində yerləşən Sevimli Soba adlı restoranda baş tutub. Etibarlı mənbənin verdiyi məlumata görə Vəfa Musayevanın bu doğum günü tədbiri üçün məktəbin pedagoji kollektivindən 2000 manata qədər pul vəsaiti toplanılıb. Bu pulun könüllü və yaxud məcburi toplanması barədə hər hansı bir məlumat olmasa da tədbirin məhz yığılan həmin vəsait hesabına təşkil edildiyi dəqiqdir. Gündəm info aza verilən məlumata görə Vəfa Musayeva bu tədbirdə pedagoji kollektivə şəkil və video lenti almağı da qadağan edib. Deyilənə görə doğum günündə bütün şəkillər məhz onun özünün şəxsi mobil telefonu ilə lentə alınıb. Tədbirdə direktora daha hansı hədiyələrin verildiyini görmək istəyən şəxslər hazırda yuxarıda qeyd etdiyimiz Sevimli Soba restoranına gedib öz gözləri ilə şahidi ola bilərlər.